Salam, değerli Hüseyin TV izleyiciler, hər birinizi salamlayıram. Sizinle mən siyasi blogger Orxan Ağayevdir. Ekranlara yaxın eləşin. Hüseyin TV kanalına abunə olun ki, gerçeklerden haber duyasınız. Bəli, bugünləri sizə Mehriban Əliyevanın başçısı Nərgiz Paşayeva haqqında danışacağım. Özünüz də bilirsiniz ki, Nərgiz Paşayeva Azərbaycanda çox önəmli figurdur. Bəli, bunun önəmliliyi nədir? İndi sizə izah eləyəcəyəm. Və Nərgiz Paşayeva nələrə malikdir və haranı monopoliya alıb. Bilirsiniz ki, Azərsel, Baksel, Leyla Əliyeva ilə Arzu Əliyevaya məxsusdur. Nar Mobile isə şəxsən Nərgiz Paşayevanın, belə deyək də, qazanc mənbəyidir. Nərgiz Paşayeva bununla kifayətlənmir. Bəli, Nərgiz Paşayeva Akkord Şirkətlər Qrupunun keçmiş səhimlərindən biri olub. Yəni Zakir Qarolovla bir yerdə bu Akkordun evlərini tikiblər və eləcə də korrupsiya ilə məşğul olublar. Bu heç kimə sil deyil ki, Mehriban Əliyevanın arxasında duran Paşayevlər ən yüksəyi də Nərgiz Paşayevadır. Nərgiz Paşayevanın bütün Azərbaycanda restoranları monopoliya almasını siz artıq bir gündən sonra biləcəksiniz. Çünki ən bəhkədən restoranlar Nərgiz Paşayevanındır. Bəli, Nərgiz Paşayevanın qızları isə Türkiyədə mülk sahibləridirlər. İngiltərədə offshore şirkətlərin sahibidirlər. Bəli, bunlar pul yumaqla məşğuldurlar. Ona görə pul yuyurlar ki, siz Azərbaycanlılar hər şeyi susursunuz. Bunlar artıq o qədər hər şeyin kayfını çıxardıblar ki, gedirlər Afrikaya, çox üzr istəyirəm izləyicilərdən, qara dəlilli insanları, nə bilim, onlarla həzz alırlar, o qara dəlillərlə. Nə var, nə var? Onlarda nərdivan yekədir. İndi bəziləriniz başa düşdünüz də, nəyi deyirəm. Nərdivan çox uzundur. Bunlar hər şeyin dadını çıxardıblar. Artıq o nərdivan da bunlara ləzzət eləmir. İndi keçiblər həmən o nərdivanın suyunu içməyə. Ayıbdır. Nərgiz Paşayeva, qızlarına niyə sahib çıxmırsan? Niyə bu qədər əxlaqsızlığı təbliğ edirsiniz Azərbaycanda? Bu istər Mehriban Əliyevanın qızları olsun, istər sənin qızların olsun. Nə həz verir sizə Afrikaya getmək, o uzun nərdivanın suyunu içmək? Ha? Ayıbdır. Prosto mən onu dilə gətirmək istəmirəm. İzləyicilərdən ayıbdır. O qarı dərlilərin, başa düşdük, onların bir nərdivanını sevirsiniz. Hələ onlardan gələn suyu da içirsiniz mi? Bax, ölkəmiz ona görə bərbad günündədir ki, sizin kimi əxlaqsızlar günləri ölkənin başındadırlar və ölkədə fahişəliyi təbliğ edirsiniz. Və oğlanlarımızın, belə deyək də, pul müqabilində yatağa uzandırırsınız. Siz nə gündəsiniz? Siz necə yaşayırsınız? Siz necə tərbiyə almışsınız? Siz hansı yaşayışla yaşayırsınız, mənim başım çıxmır. Bu qədər ölkənin varını tala, yoxunu tala, get hansısa bir belə deyək də, Afrikalıya yedizdir, get hansısa bir başqa bir qara dəlilərə yedizdir, get Somaliyada nə bilmə, özvə bir qrupa boy bir şey yarat, orada nərdivanlar, 7-8 dənə nərdivan uzunluğu nə bilim neçə metr, onlarla həzz al günən, ayıbdır. Nərgiz Paşayeva, yığışdır, belə şeylər qadına yaraşmaz, əxlaqsızlığı təbliğ eləməyin. Mən neyə görə bu günləri iminlə səndən danışdım? Çünki sən bunlardan həzz alırsan. Sənin haradasa 60 yaşın var, hələ də fırtına kimi 7-8 dənə qara dərinin yanında fırtına kimi fırlanırsan. Nə olur? Azərbaycanda kişi yoxdur bir gələ. Hə? Nərdivanlar da nə boyda istəsən. Sadəcə olaraq siz Azərbaycanlılara nifrət edirsiniz. Bunu boynunuza alın.
Bunu boynunuza alın ki siz Azərbaycanlı adı gələndə başınıza daş düşür. Qalmışsınız altında, çıxa bilmirsiniz. Əziz izləyicilər, bu məlumatı sizə ona görə çatdırıram ki, aylasınız. Aylasınız ki, ölkəni kimlər idarə edir? Ölkəni, nə bilim, cüngül qayda qanunları ilə idarə edirlər. Çünki bu ölkənin yəsi yoxdur. Bu ölkənin yəsi ölüb. Çünki İlham Əliyev öz arvadına belə sahib çıxa bilmir. İlham Əliyev öz qızlarına belə sahib çıxa bilmir. Ona görə necə bu ölkəyə sahib çıxsın? Bu dibildən nə istəyirik ki? Bu göz görəti dibildir. Bu insan Azərbaycanı Əfqanıstandan da, Suriyadan da, İraqdan da beşbətər günə qoyan adamdır. Hələ faciələrimiz qabaqdadır. Ona görə dedim ki, biləsiniz və bəlkə ayıldınız. Çünki bunlar fahişəliyi təbliğ eləməkdən bezmədilər. Biz də deməkdən yorulmadıq. Çünki yorulmadıq ki, Azərbaycanlılarımıza canımız yanır. Onlar bizim qanımızdır, canımızdır. Orada yaşayan bizim əzizlərimizdir. Ona görə bizə biganə gəlmir bu işlər. Nərgiz Paşayeva, həqiqətən də əxlaqın yoxdur sənin. Sənin əxlaqın olmadığı kimi bacının da əxlaqı yoxdur. Siz tərbiyəsiz və küçə qadınlarsınız. Amma biz demokratiyanı Azərbaycanda bərqərar eləyəndə nə ki cinayət törətmisiniz Azərbaycanda, hamısına görə məsuliyyət daşıyacaqsınız. Buna arxayın olun və əmin olun ki, Azərbaycan xalqı sizə layiqincə cavabını verəcək. Azərbaycan xalqının bugünə kimi sərvətini talan eləyən, mülklərini əlindən alan, sənin bacın, şəxsən sən, Nərgiz Paşayeva, hamısını bu xalq sizin burnunuzdan gətirəcək. Və bu xalqı necə qul kimi işlətmisinizsə, elə də qul kimi bu ölkədə yaşayacaqsınız. Və siz 200-300 manata özünüz işləyəcəksiniz hardasa, əgər sizi həbs eləməsələr. Amma həbs qaçılmazdır. Çünki sənin bacın Nikol Sarkozy ilə bir yerdə cinayət törədiblər və korrupsiya əməlləri var. Yəqin ki, Fransa bu yaxınlarda Mehriban Əliyevanı da qırmağa çəkəcək. Çünki çoxlu pul yeniləri var Sarkozy ilə Mehriban Əliyevanın. Dedim, məlumatınız olsun. Məlumatınız olsun ki, yatmayın. Yata yata batmışıq. Ayılın ki, Azərbaycan həqiqətən də çiçəklənsin və sizin körpələriniz, sizin evladlarınız Azərbaycanda yaxşı yaşasınlar və xoşbəxt yaşasınlar. Sağ olun.